Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Xalq Hərəkatının mayın 25-də təyin etdiyi mitinqə razılıq verməyib. Bu barədə Gələcək Azərbaycan Partiyasının sədri Ağasev Şakiroğlu məlumat verib. Mayın 22-sində mən Bakı Şəhər İcra Hakimiyyətinə çağrıldım. Orada mitinqə razılıq verilmədiyini bildirdilər. Bundan sonra Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə, daha sonra isə Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildim. Hər iki qurumda icazəsiz mitingə cəhd olarsa, qarşısının amansızlıqla alınacağı barədə xəbərdarlıq etdilər, deyə o qeyd edib. Şakiroğlunun sözlərinə görə, Azərbaycan Xalq Hərəkatı miting keçiriləcəyini elan etdikdən sonra qurumun idarə heyətinin 26 üzvündən 19-u saxlanılıb. Biz idarə heyətinin azadlıqda qalan 7 üzvü mayın 23-də Liberal Demokrat Partiyasının qərargahında fövqəladə iclas keçirəcəyik. İclasdan sonra isə saat 13-də mətbuat konfransı olacaq, deyə o bildirib. Mayın 23-də jurnalistlər Prezident Administrasiyasının qarşısında etiraz edən futbol pilus əməkdaşlarını çəkərkən saxlanılıb. Jurnalistlər Türkan Bəşir, Fərqanə Novruzova və Aytac Tapdıq saxlanılıb. Jurnalistlər 9-cu polis bölməsinə aparılıb. Onlarla profilaktik söhbət edildikdən sonra sərbəst buraxılıblar. 1 yanvar 2019-cu il tarixinə Azərbaycanın dövlət borcu 26 milyard 496,2 milyon manat təşkil edib. Dövlət borcunun 2018-ci il üzrə proqnozlaşdırılmış ümumi daxili məhsula nisbəti 20,7% səviyyəsində olub. 1 yanvar 2019-cu il tarixinə dövlət borcunun 92% xarici borc, 8% daxili borcun payına düşüb. Eyni zamanda, ötən il xarici borcun həcmi 5% azalıb, daxili borc isə 28,3% artıb. 2018-ci ilin sonuna adam başına dövlət borcunun həcmi 1653,9 min manat olub. Keçmiş səfir Arif Məmmədov Azərbaycan naminə demokratiya hərəkatından gedib. Bu barədə o, Facebookda yazaraq məlumat verib. O, Azərbaycan naminə demokratiya hərəkatının həmsədr vəzifəsindən və ümumiyyətlə hərəkatdan çıxmaq qərarı verdiyini bildirib. Hərəkatın 2 illik fəaliyyəti ilə bağlı yazan Məmmədov qərarını digər həmsədrlər və üzvlərə demədən açıqladığını vurğuluyub. Düşündüm ki, öncədən desəm, dostlar fikrimi dəyişdirməyə çalışacaqlar. Hərəkatın daha böyük uğurlarına inanıram, səmimi olaraq bunu arzuluyuram və hər zaman buna dəstək verməyə hazıram. Xüsusilə vurğulamaq istərdim ki, nə mənim siyasi baxışlarımda, nə də ki, mövqeyimdə heç bir dəyişikliyi yoxdur və ən böyük arzum Azərbaycanın demokratik, qüdrətli dövlət olmağına nail olmaqdır. Bugündən etibarən fəaliyyətimi müstəqil siyasətçi kimi davam etdirəcəm. Mövzu ilə bağlı Azərbaycan naminə demokratiya hərəkatının qurucularından olaq. Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahid Facebookdakı hesabında Arif Məmmədovun istefası ilə bağlı yaxın saatlarda açıqlama verəcəklərini yazıb. Bugün Moskvada həbs olunaraq Azərbaycana deport olunan jurnalist Fuad Abbasova dəstək məqsədi ilə bir qrup fəal tərəfindən yollarda, dayanacaqlara və avtobuslara onun fotoları yapışdırılıb. Fuad Abbasovun fotolarını yapışdırırlar dayanacaqlara. Deyir, çıxı. Fuad Abbasov. Gözəl adlısı dayanacaqlara yatmış beyinler oyansın.
Bəlkə biz bu tabara yaxın gedək, maşınları saxlayanda maşınların içində verək.